İndi isə belə 16-lıq say sistemində olan ədədimi 10-luq say sistemində toplayıb, cavabı 10-luq say sistemində əldə etməliyəm. Bu misalın həllində, yəni biz 16-lıq say sistemindən ən sadə yolu 10-luq say sisteminə keçiriləcəm. C, A yazdım. 16-lıq say sistemindən necə keçirəm onu? Bunu sıfırdan başlayıram nömrələməyə. 0, 1. Bu formada nömrələdim. Daha sonra yazıram. Yəni A neçədir? 10 deməkdir. 10 vurulsun 16. Baxın, bu 16-dır. Və 16-nı qüvvətə yüksəltmək üçün bunun nömrəsindən istifadə edirəm. Yəni 0. Üzəri 0 oldu. Üstünə gəlirəm. S nə deməkdir? 12 deməkdir 16-lıq say sistemində. 12 vurulsun 16 üstü. Burada S-nin üzərində 1-dir nömrəsi. 1, yəni qüvvətə 1-lə yüksəldirəm. Və biz bilirik ki, hansı ədədin üzəri 0-dırsa o 1-ə bərabərdir. Yəni 10 üstə gələk. 12-ni 16-ya vuranda 192 edir. 192. Və bunu 202 elədi cavab. Yəni 12 ilə də 202-ni topladıqda cavab 214 etmiş olacaq 10-luq say sistemində. Bu qədər.